1918-ci il dekabrın 7-sində fəaliyyətə başlayan Azərbaycan parlamentinin qərarı ilə Parisə Versal sülh konfransına Azərbaycan nümayəndə heyəti göndərildi. Nümayəndə heyətinin Parisdəki 8 aylıq gərgin və səmərəli fəaliyyəti öz bəhrəsini verdi. 1920-ci ilin yanvarın 11-də Versal konfransının Ali Şurası Azərbaycanın yeni müstəqil dövlət kimi de facto tanınması barəsində qərar qəbul etdi.